Müraciətim 20-si 10-cu 2018-ci il tarixində Zaqatala rayonunda kütləvi zəhərlənmə ilə bağlıdır. 12 nəfərin kütləvi zəhərlənməsi artıq 5 aydır ki, bizim çoxsaylı müraciətlərimizə baxmayaraq, hansı ki, Cinayət Prosessual Məcəlləsinin 209.2.3-cü maddəsinə əsasən dərhal cinayət başlaması təqdirində cinayət başlamamış, müəyyən bəhanələr gətirilmiş, yəni cinayət tərkibi daşımadığı bilinmişdi. Halbuki cinayət işi başlamalı idi və müəyyən ekspertizalar təyin olunmuşdu. Ekspertlik aparılmış, tibbi sənədlər əsasında aparılmış. O da məhkəmə tərəfindən 16 yanvarda, 15 yanvar tarixində qeyri-qanuni və əsassız qəbul olmuşdu. Çünki Zaqatala rayon Polis Şöbəsi tərəfindən belə bir qeyri-qanuni qərar qəbul olmuşdu və məhkəmə tərəfindən bu qərar ləğv olunur. Mənim müraciətlərim əsasında Respublika Baş Prokurorluğunun təşəbbüsü ilə çox sağ olsun minnətdarlığımı bildirirəm onlara ki, mənim tələbimi geri çevirmədilər və komissiyon ekspert təyin olundu. Komissiyon ekspertizadan 12 nəfər keçdiyi təqdirdə 12 nəfərin hər birinə siz xəstəsiz, gedin müalicə olunun sözləri deyərək həkimlər belə bir məlumat bildirilmişdi. Baxın, budur. Xəstəlik tarixçəsi xəstələrdən birinin 5 aydır ki, həmin zəhərlənmədən sonra müalicə olunması, baxın burada reseptlər, yəni xəstəliyin uzun müddətə pozulduğu təqdirdə Zaqatala birinci eksperti də yüngül qərar verilmişdi, yüngül xəsarət, komissiyon eksperti də yüngül xəsarət vermişdi və mən buna inanmıram. Çünki həqiqətən də özünü az pis hiss eləyənlə bugünə qədər xəstəliyi olan şəxslərə qədər hamısı yüngül xəsarət diaqnozu qoyulmuşdur və burada obyektivlik yoxdur. Mən Respublika başçısından xahiş edirəm ki, bu məsələ ilə yaxından maraqlansın. Burada obyektivlik yoxdur. Çünki Nazirlər Kabinetindən də daxil olmuş müraciətimə düzgün cavab verilməyibdir. Xahiş edirəm, nəzərə alasınız. Respublika Baş Prokurorluğu tərəfindən və Cənab Prezidentimiz tərəfindən xahiş edirəm, nəzarətə götürülsün.